Türkiyə-Azərbaycan qardaşlığına və iyul ayında Tovuz istiqamətində erməni təxribatı haqqında film hazırlanıb. Filmdə Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev və digər dövlət rəsmilərinin, o cümlədən ictimaiyyət nümayəndələrinin fikirləri yer alıb. Filmdə qeyd olunub ki, Tovuz təxribatı zamanı ermənilər öz məqsədlərinə nail ola bilmədilər. Həmçinin filmdə Türkiyə və Azərbaycanın birgə reallaşdırdığı irim iqyaslı layihələr, iki qardaş ölkə arasındakı mövcud əməkdaşlıq, Türkiyə-Azərbaycan qardaşlığının tarixi və digər məsələlər haqqında da söz açılıb.